Salyanda keçirilən tədbirdən öncə Ulu Öndər Heydər Əliyevin abidəsi ziyarət olunub, xatirəsi hörmətlə anılıb. Rayon İcra Hakimiyyətinin başçısı Tahir Kərimov və digər natiqlər dövlət xidmətinin fəaliyyətinin önəminə diqqət çəkiblər. Bildirilib ki, silahlı qüvvələrin çağırışçılarla kompleksləşdirilməsi vətəndaşların hərbi vətənpərvərlik tərbiyəsi istiqamətində mühüm nəticələr əldə edilib. Yığıncaqda xidmətin yerli şöbəsinin iki əməkdaşına fəxri fərman təqdim olunub.